Salam, əziz, dəyərli izləyicilər. Bu gün sizə Əqrəb bürcünü təqdim edirəm əzizlər. Bu Əqrəb bürcündə olanlar. Özünüzə çox güvənərək bu həftə hərəkətli olacaqsınız. Biraz bəzilərinizin enerjisi qapalı ola biləcək. Sevdiyim bir insanla aranızda bir məsafə etməyini, aranızda həll edəcəksiniz ki, yəni bir məsafə olsun bəlkə də çünki tez-tez küsürsüz, barışırsınız. Aranızda artıq siz də yorulmusunuz, qarşı tərəf də yorulub, amma yenə də məsafə qalaraq addımı o qarşı tərəf ataraq qarşınıza gələcək inşallah. Xyallarınızı gerçəkləşdirəcəksiniz. Baxı Gələcəklə əlaqəli qərarlar əldə edəcəksiniz. Bəzi şeylərdə əmin olmadığınızı, bəzi əngelləri ortadan qaldırmaq istəyəcəksiniz. Elə bir beyniniz biraz qarma-qarışıq ola bilər bu həftə. Çünki beyninizdə bəzi şeylər qurursunuz elə bir qarşı tərəfə qarşı biraz qısqanclıqlar var, boş-boş şeylər, məsələn, üzr istəmə, düşünürsünüz, çalışın o ə, bəzi qısqanclıqlarınızı geridə qoyun əzizlərim, əgər istəsinsə o sevgi davam etsin axıra kimi. Kiçik bir təhlükələrdən təhlükədən ə, qutara bilərsiniz. Biraz bu, bu həftə çalışın iç ə, səsinizə qulağ asın, iç dünyanıza ə, bağlanın əzizlərim. Bu həftə ə, Çevrəndəki bəzi ətrafınızdakı olan insanlara diqqət edin. Biz sevib-sevilmək istəyən birləri var. Sevgi gözləyirsiniz elə bir bah qarşıda öz sevdiyinizi allada bilərsiniz və ya qarşı tərəf sizə allada bilər. Bir az diqqət edin əzizlərim. Bax birlərin işindən məmnun deyilsinizsə, yeni bir iş təklifi gələcək sizə. Yeni bir işə başlayacaqsınız, hələ tələsməyin, darıxmayın əzizlərim. Tez yer dəyişili getməyə tələsməyin bu həftə. Eyni şeyləri yaşamaq istəməyəcəksiniz. Yəni o düşüncələrdə olacaqsınız bəzəniz bu həftə. Maddiyyatla əlaqəli qanunsuz işləriniz varsa, Çalışın əzizlərim, yəni kənar olun, yoxsa cəzasını qısa zamanda görə bilərsiniz bir həyatında böyük bir söz söhbət düşə bilər aranızda. Sizi 2 nəfər sevməyən biri ilə ikisi iki 2 nəfər var sizi sevməyənlər elə bir sizə qarşı qısqanırlar. Sizin o gülüşünüzü elə bilirlər. O gülüşün arxasında milyonlar durur. Hər şey düzülüb, qoşulub, hər şey də yerli yatağındadır fikirləşirlər. Yəni amma fikirləşmirlər ki, anidən təkliyə qalanda göz yaşlarınızın içində olursunuz. Elə bir təklikdə öz ürəyiniz boşalır. Ağlayırsınız, amma dərdinizi heç kimə demirsiniz, bölüşmürsünüz ağlayıb gözünüzü silib yenə də insanlar arasında çıxa bilirsiniz. Biraz mücadilələr edən bir döyəm ola bilər bu aralar. Siz sizin işinizi pozmaqdan ötrə, sizə hər ziyanlıq etməkdən ötrə, sizi yıxmaqdan ötrə biriləri var. Biraz diqqət edin əzizlərim. Sevdiyiniz qarşı tərəfə sevginiz sevdiyiniz insana göz nəzər ola bilər, diqqət nəzərində ola bilər, biraz anlaşılmazlıqlar ola bilər. gözlədiyiniz birlərlə gələ bilər, yeni bir gəlişmələriniz ola biləcək. Çabaladığınız qarşılığını inşallah alacaqsınız. Sevdiyiniz insanla səyahətə gedə biləcəksiniz. Enerjiniz yavaş-yavaş artacaq. Aləvi məsələləri həll etmək istəyəcəksiniz. Biraz diqqətli olun maddiyatla, əzizlərim. Başqaları ilə bu həftə iştiraklanaraq özünüzü unuda bilərsiniz. Yaxın xəstəniz varsa şəfasını tapacək. İkinci işdə əldə edə biləcəksiniz, əzizlərim. Özünüzlə qürur duyaraq gözəl bir sevgi macarası ola bilər əzizlərim. Birləri ağlamış kimi, üzülmüş kimi elə bir çərasindən qutara biləcək. Xariciyə uzağa getmək istəyən birləri var, bir təkliflər var. O tətilə görə narahatdır, amma yolunda çox aydınlıqlar, qaranlıqdan aydınlığa doğru çıxacaqsınız. Bir şirkətlə əlaqəli işlərdə biraz, bəlkə də o şirkətlə əlaqəli gedəcəksiniz uzaq yola. Amma ya şirkətdə biraz dəyişikliklər ola bilər, narazılıqlar, amma narahat olmayın, sizə bir zərər yoxdur. Zirvəyə qalxacaqsınız, yavaş-yavaş kəskin qərarlar aldı edəcəksiniz. Gələn qonaqlarınız ola biləcək. Xüsusi gözəl qismətiniz gəlir. Sevgi həyatınızda biraz bax soyuqluqlar var aranızda. Bax elə bir ki, ə, ətrafdan sizi çağırırlar. Elə bu həftə tək bu həftə deyil, aralarda baxır, çıxır ki, ə, hər yerə sizi çağırırlar. Kimə nə kömək lazımdır, sizi çağırırlar. Ham ya da qaçırsınız. Qaçdığınıza görə də sevdiyiniz insanla və ya həyat yoldaşınızla bir huzursuzluqlar yaşayırsınız, əzizim. Yaşıya da bilərsiniz. Ətrafınızda dost və yoldaşlara biraz diqqətli olun bu həftə xəyalları suya düşmüş birləri özünü çox çəksiz haldadır. Yəni çox düşüncələr içindəsiniz. Bir ay sonra bir gözəl sevinciniz ola biləcək. Birləri ailə ilə tanış etmisiniz. Elə bir ailə ilə tanış olub yoxa çıxıb özünüzə atılmış kimi hiss edirsiniz. Qarşınıza gözəl, tək nisə mükəmməl bir insan çıxacaq qarşınıza. Qismətinizə əzizərim. Həyat yoldaşınızla məcburən yaşayırsınız o həyatı əlinizdə saxlayırsınız. Çünki işinizlə, karyeranızla əlaqəlidə bu yığılıb hər kəsin üzünü gördünüz. Qalxaraq artıq o dostu düşməni ayırdladınız. Bir toyə, bir nişana dəvət ediləcəksiniz. Sevgi həyatında ə, elə bir sevgi həyatınızda birlikdə o qədər yaxşılıqlar lədiz. Maddi, mənəvi dəstək oldunuz, amma üzdü sizi. Çox üzdü, acılar çəkdiniz. Biraz maddiyatınız çıxa bilər. Y hərfi ilə bir gözəl sevgi yaşaya bilərsiniz içinizdə o qədər şeylər saxlayırsınız ki, hətta həyatınızda 2-3 nəfər saxlamısınız. Yəni qalanları hamısını yoldaşınız baxırsınız. Amma o 2-3 nəfəri özünüzə çox yaxın bilirsiniz. Yaşlı birinin dəstəyi ola bilər. Sevgi həyatınızda narahatlıq varsa düzələcək inşallah. Dostunuzdan, rəfiqənizə borc verdiniz, peşman olmuşsunuz, ala bilməmisiniz. Bir sənədə imza atacaqsınız, bir problemlər ola bilər. Biraz diqqət edin əzizlərim. Maddiylə ala biləcəyi Yəni maddi ata biləcəyimi düşüncələr içində ola bilərsiniz. 10 gün sonra yeni başlanğıc edə biləcəksiniz. Bir evə bir gəlin, bir bey dəvət, yəni bir evə addım atır, yəni evdə bir artacaq, ocaqda yəni artım olacaq. Həyat yoldaşınla biraz anlaşılmazlıqlar, axırda axırda kiçik bir söz söhbətləri ola bilər. Bir yerdə canını sıxıla bilər. Sizin bağçanızı sıxan, üzən, sizə acı yaşadan insanlar haqqında bir xəbər eşidəcəksiniz. Bir s hərfi ilə görüşmək istəyəcəksiniz və ya o sizinlə görüşmək istəyəcək. Qayğılarınız var, sağlamlıqla əlaqəli bəzilərinizin qayğıları varsa ailə içindən qayğıları kənara atacaqsınız. Ailə içində sizi sevməyən, sizi, yəni anlamayan, başa düşməyən birləri var, elə bir zорluq yaratmayacaqsınız. Birinə yaxşılıq edib elə bir arada pislik gördüyünüzə görə çox üzülə bilərsiniz. Bir bağlanmış məsələnin hesablaşması ola bilər. Beyninizdə bəzi düşüncələr var, elə bir uzaq olmaq istəyirsiniz o düşüncələrdən. Əgər ailə içində qısqancılıq varsa, uzaq olun qısqancılıqdan. Bu qısqanclıq xəstəliyi gətirməkdən başqa heçinə deyil. Sədaqətli biri ilə, sosial çevrəndən birlərlə tanış ola biləcəksiniz. Yüksəlişə doğru gedəcəksiniz. Bir işlə ilə əlaqəli elə bir başarayaraq öz başa bacarığınızla stol arxasında oturursunuz. Yəni yer dəyişmə, işinizdə bir dəyişmə ola bilər. Bəlkə yəni, müdir kim bir stol arxasında olacaqsınız. Torpaqla əlaqəli torpağınız varsa, əraziniz varsa 24-cü ildə gözəl bir məhsul əldə edə biləcəksiniz. Rozlar gələcək əlinizə. Bir baxçıxdığıma görə dedim əzizlərim. Bir məsələnin həllini edəcəksiniz elə bir birlərinizin sizə qarşı necə olduğunu hiss edəcəksiniz bu həftə. Qarşına gələn qadında elə bir ki, neqativliyi hiss edəcəksiniz. Sizi bir düşüncə saxlayır elə bir. Bu düşüncədən ayrılacaqsınız elə bir. Çünki bu düşüncələrdə olumsuz bir şeylər var elə bir düşüncələrinizdə. Qonşunuzla bir sıxıntı yaşamısınızsa, o sıxıntıları həll edəcəksiniz. İki nəfər arasında sıxıntılar həll olunacaq. Ayrıldığınız həyat yoldaşınız olur və ya dostunuz, rəfiqəniz olur. Biraz xəyal qırıqlığınız olur, belə bir canınızı ağrıdıb artıq düşünməyəcəksiniz o haqqında. Silirsiniz, həyatınızdan silirsiniz. Biraz bacı-qardaş arasında soyuqluq ola bilər aranızda. Öz ayağınızın öz ayaqlarınızın üzərində duracaqsınız, elə bir evliyə doğru bir təkliflər ola bilər və ya evliyə doğru gedən birliklər ilə tanışsınız, ailəyə uyğun görmürsünüz və ya əngellər ola bilər, bir müvafisələr ola bilər. Maddiyyətinizlə əlaqəli və ya xərclərinizlə əlaqəli sizi tez-tez yönəldən birliklər var elə bir. Ya xərclərinizi çox xərcləyirsiniz, arasa biri yönəldir, imkan vermir, elə bir kontrol edən birləridir birilə, elə bir Və ya birləri elə bir sizin xərclərinizi azalmağından, ruhlarınızı itirməkdən qorxu var, elə bir o insanın içində elə bir biraz sizi elə bir kontrol edəcək xərclərinizəki. Yəni hər kəsə eləməyin, hər kəsə verməyin, amma özünün mənfəətini düşünən birləridir. Siz bunu hissləmirsiniz hələ. Bir maaş artımı ola biləcək. Artıq bəzilərinizdə sevgiyə qarşı inam yoxdur. Elə bir inamınız itib sevgiya qarşı. Bir kişi bax burda hər hər bir işdə işte, elə bir ə, hər işinizə elə bir yarım qoymusunuz elə bil. Yarımçıq qoymusuz amma işinizi də buraxmaq istəmirsiniz. Bir kişi öz sevgisi ilə sevərək, bax əqrəb bürcündə. Səm sevirsiniz, o sevgi içindən bir nifrət ola bilərsiz də anidən. Ayrıcı da aşırı şəkildə şübhələr var içinizdə elə bir. Yəni siz bax kişi fiquru çıxdı da hələm-hələm inanmırsınız bəzi şeylərə, amma inandığınız da, hiss etdiyiniz də çox vaxt doğru çıxır elə bir. sahib olduqlarınızın fərqini biləcəksiniz elə bir. Onun içində maddiatla üzünüz gülməyə başlayə bilər əzizlərim. Geridə nə olursa olsun, nə qalırsa qalsın, artıq önünüzə baxacaqsınız. İnanın, bapa sadəcə bir iş işlə ilə əlaqəli Yəni bir iş etmək deyil sizlər üçün, elə bir işə girmək deyil sizlər üçün. Etdiyiniz hər şeyi böyütmək istəyirsiniz, daha da genişləndirmək istəyirsiniz. Çox gözəl bir fürsətlər yaxaqlaya biləcəksiz, əzizlərim. Anlaşmalar ola biləcək. Çevrəndə daha da gözəl bir sevgilər, ortaqlıqlar ola biləcək, gündəminizə gələ bilər ortaqlıqlarda. Həyatınıza yanlış olanları, xoşbaxt etməyən işlərinizi Ə, uzaq edəcəksiniz elə bir uzaq qoyacaqsınız. Bax burada ö, bu həftədə öyrəndikləriniz unutduğunuzu sandıqlarınız, yəni sandıq san, elə bilərsiniz ki, unutmusunuz öyrəndikləriniz e, şeylərdə elə bil ki, unutduğunuz sandığınız bəzi şeylər varı. Sizdə şok edə bilər, şok yarada bilər, elə bir şok etkisi yarada bilər sizdə bu həftə. Bəzilərinizdə Yəni siz necə başa salım da siz bəziləriniz ola bilər anlaya bilməzsiniz bu kəlməni dedim sizə. Yəni sizə elə gəlir ki, unutmusunuz artıq bildiyiniz şeylər unutmusuz, keçib gedib, amma elə bir şeylər ortaya çıxa bilər ki, bu həftə siz yəni şok ola bilərsiniz ki, yəni unutmuşdum, keçib getmişdi hər şey, bunlar gəldi yenidən önümə. Bax belə. L hərfindən sizə bir sevinç ola bilər, bir yardım ola bilər biz aranızda bir söhbətiniz ola bilər. Uzaqdan bir xəbər gözləyirsiz, o xəbər ola biləcək. Baxın, təyyarə ilə harasa getmək birləri istəyir, hələ düşüncələr içindəsiniz. Sənətlə əlaqəli eləmirəm. İşləriniz ola bilər, vizana mı, vergi nəmi, sığorta ilə və ya bələdiyyə ilə əlaqəli işləriniz ola bilər. Bəzilərinizin bax burda ev sənəti ilə işlərinizi həll etmək istəyəcəksiniz. Bir dostumdur, rəfiqəndim, onun xəstəliyi ilə əlaqəli üzülə bilərsiniz, amma inşallah yavaş-yavaş şəfaсын tapacaq, narahat olmayın əzizlərim. Çox çox, yəni o qədər safsınız, o qədər ürəyiniz mərhəmətlidir ki, birinin evində bir şey işləndə və ya birinin həyatında bir əngəllərimi göz yaşı olan kimi o dəqiqə ha deyisiniz ki inanmayacam. Yəni araşdırım, sonra amma tez inanırsınız. Çalışın, araşdırınız əzizlərim. Yəni sizi mərhəmmətinizdən istifadə edən insanlar hələ də var ətrafınızda əzizlərim. Və birilərini elə bir ki övladınızdımı və ya nəvənizdimi yanlış yoldan doğru yola addım atmağını deyəcsiniz. Birəs övladınızın xəstəliyi ilə məşğul olub anidən Ailən övladınızda bir problem ola bilər, xəstələnə bilər, həkimə müraciət ola bilər. Biriləri ilə bir torpaqla, torpaq məsələsi var burada. Torpaqla əlləşir. Bəlkə də ortağınız var, ortaqlığı ilə bir yatırım etmək istəyəcəksiniz torpaqla əlaqəli. Biraz diqqət edin, e, yəni ortağınıza da biraz diqqət edin. Yəni çox vaxt qarşınıza sizin Əqrəb bürcündə olanlar, yəni qarşınıza çox vaxt e, istifadəçi insanlar, özünün mənfəətini düşünən insanlar gəlib çıxır. Ona görə də biraz diqqət edin. İşinizdə biraz əsəbləşə bilərsiniz birlərinə doğru. bir e, kirayəçi bir kirə kira, kira yerini dəyişəcəksiniz, evinizi dəyişəcəksiniz, başqa bir yerə göntəmə gedəcəksiniz. Sevdiyin insanla tez-tez küsülsüz barışırsınız. E, yəni hərdən öz düşüncələriniz var ki, bu sevgi axıra kimi yetməyəcək desən belə getməyənlər. Amma qarşı tərəfdə də sizə qarşı soyuqluq var, amma özünü elə bir göstərir ki, soyuqluğu yoxdur. Biraz da diqqət edin. Artıq yəni aranızda olan münasibətdə yəni bitirə bilərsiniz. Bu sevgini demirəm indi bitirəcəksiniz, bu həftə bitirəcəksiniz. Amma burada 2 3 rəqəmi çıxdı əzizlərim. Ya 2 iləmi, ya 3 iləmi gözəl gedən bir sevgidir, bəlkə də yanlış gedən bir sevgidir. Ə, bu yanlış gedən bir sevgidirsə bu 2-3 il nərzində bu sevgi bitəcək əzizlərim. Yox, bu yanlış deyilsə, doğrudan da düz bir, doğru bir addım ataraq evlilikə doğru düşünürsünüzsə kinizin arasında bu sevgi axıra kimi gedəcək. Doğrudan da evlilikə doğru gedən bir sevgi olacaq. 3-cü şəxslərdən Allah sizləri qorusun. Yəni mərdumazarınız durduğunuz yerdə mərdumazarlar çıxır, biraz diqqətli olun əzizlərim. Bax, əlinizi qoyununuza qoyub ə, yaxşı bir şeyləri düşünürsünüz. Ə, bah maddiyyətimi düşünürsünüz. Təkliflər gələcək, yüksəliş ola bilərsiz üçün, amma təhlükəli sularda üzə bilərsiniz. Əqrəb bürcündə olanlar biraz diqqətli olun. Qara qüvvələr sizə qarşı, sizi sevməyən birləri elə bir qara qüvvələrlə neqativ sizə yollamaq istəyir. Biraz diqqətli olun əzizlərim. Çalışın özünüzü çətinliyə salmayın. Hərdən şeytan girir qəlbinizə. Nə isə özünüz haqqında çox qara-qara düşünürsünüz ya ni neyim nə, nə tərliyim necəyilim niyə mənim bu chatənidən çaresizlikdən çıxım bəzilərinizdə mə belə bir şeylər çıxır əzizlərim özünüzə diqqət edin canlarım çox pis şeylər fikirləşməyin ə, tək olanlar gözəl həyat qura biləcəklər ə, bir neçə işlərinizi həll edəcəksiniz maddiatla sevinəcəksiniz narahat olmayın ə, biraz ə, yəni pis ə, fikirlərdən kənar olun əzizlərim çalışın diqqətinizə görə var olun sağ olun dəstəyinizə görə də çox sağ olun əziz